Baxın, budur sərəncamlar. 200 sərəncamlar bunlardır. Bunlara görə pulları vermişik. İcra hakimiyyəti tələb eləyir. Düşsünlər aşağı bizim pullarımızı saysınlar. Versinlər, qaytarsınlar pullarımızı. 3 nəfər ittiham eləməklə arxalarında gizlənməsinlər. Aidiyyəti olmayan insanları. Hamısını Abdin Fərzəliyev, Şamil İbadovdur, Firdosi'nin əməlləridir, onların düzlüyə, qoşdaları sənətlərdir, bunların hamısı. Baxın, görürüz. Azca bir kuryeri 10 il iş kəsidir. 10 il iş istəyir, qırmızı-qırmızı prokuror. 10 il. Azca bir kuryer vəzifəsində olan bir insana. Kaseti qaldırın korrupsiyaya. Siyahı verib. Baş prokurorluq elədiyi kırışalığa baxın. Bu da bu şahid olur. 3 nəfəri tutmaqla işi bağlamaq istəyir, mənimsəmək istəyir öz pullarını. Xahiş edirik, sənətlər qayıdılsın, korrupsiya, kaset, məzahir göndərən kaset çıxsın ortalığa, ittiham olunmasınlar. İttiham olmaqla nahaq adamları haqqı tapdalayıb da haqqı verirlər qabağa. Prokurordan bunu xahiş edirik biz. Prokurordan yox, hakimdən. Prokuror qırmızı-qırmızı qərar hökmünü oxudu. Sənətlərə qol çəkib, bilmirlər yuxarı vəzifət. Özünüzü təqdim edin. Üzeyrov Çingiz Zəkəriyoğlu. Bugün nə üçün siz prezident aparatının qarşısına gəldiniz? Biz prezident aparatından xahişə ona görə gəlmişik ki, bizim məhkəmə işimiz gedir. Nərimanov icra hakimiyyətinlə əlaqədar. Bizə yalancı sərəncamlarla ev satıblar. İndi heç kim mühakimə olunmur. Ona görə gəlmişik ki, prezident bu işi nəzarətə götürsün. Prokurorun verdiyi qərardan tam narazıyıq. Prokuror 3 nəfər adət olmayan, 2 nəfər birinci qrup 50 iş verir. Bir də kuryer var, o icra hakimiyyətində işləyən sənət hazırlayana verir. Sənədi imzalayan, pul alan insanların heç birinə məsuliyyətə cəlb olunmayıb. Heç biri. Məndən pul alan Rahib Hüseynov zərər çəkmiş kimi təqdim olunub. Amma icra hakimiyyətindən sərəncamları verən heç birinə məsuliyyətə cəlb olmayıb. İcra hakimiyyətində sənət hazırlayan, bizi əlil kimi baksovetə yazan, Rasim Quliyev də gəldi məhkəmədə iştirak elədi, Şahmar İbadov da gəldi məhkəmədə iştirak elədi. Bu prokurorun mövqeyi heç bir zərər çəkəni qane eləmir. Zərər çəkən prokurorluq tam icra hakimiyyətində sifarişin əsasında işləyir. Mən ona görə hamımız bura yığışmışıq, şikayətimiz birdir. Prokurorun qərarından şikayət edirik, prezident bu işi nəzarətə götürməni istəyirik. Artıq nə qədər müddətdir sizin bu məhkəmə prosesi keçirir? Fevral ayından başlayıb, keçən ilin fevral ayından bir ilə qədər məhkəmə istintaqı gedir. Məhkəmə istintaqında bütün faktlar araşdırıldı. Hamısı bilindi. Faktlar sizi qane edən, qane etməyən tərəflər? Faktlar bizdən pulun hamısını bütün maklerlərdən alan Məzahir Nəsibov özü də video müraciət eləmişdi. O video müraciəti də yazılı surətdə təsdiq edib göndəribdi. Orada bütün kartlar asılıbdır. İşin necə, cinayətin necə baş verməsi hamısı məlum olubdur. Sizcə kimlər günahkardır bu cinayətin baş verməsində? Bu əməllə icra hakimiyyətinin qanunsuz maklerləri birinci növbədə, bir də sənədi verən icra hakimiyyətinin özü. Sərəncamı hazırlayan Şahmar İbadov, Firdovsi Cəlilov, Əlidir, İmumi Şöbə Müdürü, axırda da Abidin Fərzəliyevin imzası gedir. Yəni, Abidin Fərzəliyev, bunlar hamısı sərəncamı verən şəxslər günahdır. Bir də ki, baksovetə Rasim Quliyev. Bu sənədlərə gözü yumulu qol çəkib. Rasim Quliyev hansı işə baxıb? Prezident Bakı Şəhər İcra Aparatında rəhbərdir. Aparatın rəhbəri. İndi eks aparatın rəhbəri. İndi dəyişilibdir, yoxdur orada. Hal-hazırda vəzifəsi nədir? İşdən çıxarılıb. İşdən çıxarılıbdır. O da gəlib məhkəmədə ifadə verir. Məhkəmədə siz hesab edirsiniz ki, yəni əsas günahkar icra hakimiyyəti və onun maklerləridir. Yəni Şahmar İbadov bir növ məhkəmədə hansı ifadəni verdi bu işdən? Yəni necə özünü sığortalaya bildi? Şahmar İbadov özünü belə sığortadı ki, mən heç nəyə qol çəkməmişəm, mənim nitdörü kim qol çəkib, mənim xəbərim yoxdur. Firdovsi Cəlilov deyir, mən bilmirəm nətər olub bəziyə. Bu sənətlərə qol çəkiblər, sənəd yığmışsınız, qanunsuz sərəncam verirsiniz. Heç ev növbəsində götürülməli deyil, ev növbəsində götürmüşsünüz. Nə qədər insan orada zərər çəkmişdir? İcra ittiham aktında göstərim ki, 220 sərəncam veriblər, amma 110 nəfərin işi üzrə məhkəmə başlayıb. O 110 nəfər zərər çəkənlərin də demək olar ki, 20 nəfəri zərər çəkən deyil. Hamısı maklerlər, yalancı zərər çəkənlərdir. Bu kişidən də pul alıblar, natiq alıb, obisindən Cavanşir alıb birindən, Fariz alıb birindən, kim alıb. Bunlar da ittiham haqqında hamısı göstərilib. Məhkəmədə istintaqda hamısı göstərilib. Ümumilikdə nə qədər korrupsiya faktı var ortada? Yəni pullar alıb. 12 milyonda 6 milyonu düşüb işə. Korrupsiya işə düzgün baxmayıb. 100 sərəncamı gizlədib korrupsiya. Kırışalıq eləyir. İcra hakimiyyətinin korrupsiya əməllərinə. Baş prokurorluq kırışalıq eləyir. O kişi yazıq. Evini satıb Savetskidə verirdi. Mənim evim Savetskidə plana getdi. Mən də o pulu gətirib, məsəl üçün, icra hakimiyyətini deyəndə ki, faiqə vermişəm. Məzarin qərdişi. Ona vermişəm.
Eləncəyi də ki, pulum batıb gedir. Mən indi pulumu onlardan. İcra 76 min. İcra hakimiyyəti kimə vermişsiniz o pulu siz konkret olarak? Faiqə vermişdim, Məzahirin qardaşı. Qaçanım, bəli. Ha, bu sizə de oradan peçatlı kağıza verir. Bəli, bəli, Sərəncam. Kimlərin qolları vardı həmin Sərəncam? Sərəncamda Abidin Fərzəliyevin qolu var idi. Mən imin hələ Sərəncama inanıb o pulu vermişəm. Bəs burada bir şey deyim, sizi qeydiyyata alırlar da Nərmanov. Bəli, qeydiyyata alıblar. Bəs polis idarəsi? Polis idarəsi. Sizin dağa cəlb olunub bu polis idarəsində? Yox. Xeyr, olunmuyor. Prokuraturada aydın olmuşdu ki, 180 saxta polis idarəsinin qeydiyyatına düşmədi 50 cəmiyyətin adından saxta məktublar verilib pasport idarəsinə. Pasport stol dəvət olunub məhkəməyə. Pasport stolun müfəttişi də dedi ki, bütün bu saxta məktubları Nərimanovun icra hakimiyyətindən sərəncamlarla bir yerdə daxil olurdu bizə. Biz də qeydiyyata salırdıq. Yəni onlar məsuliyyətdən yayınıblar belə bu şəkildə. Belə çıxır onlar məsuliyyətdən yayındırır prokuratura. Bəli. Siz də eyni zərər çəkmişsiniz də. Aslan Öbəşlər, Əli Öhsət oğlu. Mən 50 min vermişəm Natiq Məmmədova. Sizə də eyni kimlərin qolu var idi həmin sərəncamda? Abdül Fərzəliyevin qolu vardı orada. Mənə da belə ki, bir günə iki sərəncam veriblər. ABD qədər bir sərəncam çıxardıblar. Yoldaşım əlil olmaya-olmaya yoldaşım adına saxta 50 kağızlar yazdım. 50 kağızlar yazdım. Onun sayəsində sərəncamda hazırlayıb. Onun ikinci dəfə. Hə. Mən onu göstərə də bilərəm. Yəni bir günə 2 sərəncam. 2 sərəncam verir. Hə, bu da cibimdə var. Sərəncamı kim vermişdi? Bir də təkrar eləyin. Natiq Məmmədov verir. Natiq Məmmədov. Mənə Natiq Məmmədov verir. Pulu da mən o adama verdim. Orada icra hakimiyyəti görür. Hə. Nə məzahir yox olmayıb onda. Başqa ondan kimdir? Onda Natiq Məzahir Məmmədov, Məzahir Nəsibov qaçmışdı Almaniya. Hə. Ondan sonra məndən 30 min Natiq Məmmədov pul alıb. Hə. Yaş Natiq Məmmədov istintaqa cəlb ediblər. İstintaqda ifadə verib, ancaq o zərər çəkmiş kimi tanınır. Nədən zərər çəkib? Bilmirəm. Onu dövlət ittihamçısı. Yəni o da deyir ki, pulu vermişəm bu birlərə. Belə deyir. Kim danışmaq istəyir? Kimə verdiyini demir. Sual vermirlər ki, bax pulardadır. Fərqanə. Xanım gəlin yaxınlaşın. Dövlət ittihamçısı sual verməlidir. Mən ona vermirəm. Deməli, Cəlilov Məharət Xəlilovlu. Siz nə qədər məbləğ ödəmişdiniz? 73 min manat məbləğ ödəmişəm. Kimə ödəmişdiniz? Onu deməli, pul alan Məzahir olub, Məzahir Nəsib olub, o qaçan adam. Ancaq Nərimanov rayonu icra hakimiyyətinin sərəncamı əsasında. Kimlərin qolları var idi icra hakimiyyətində? Sərəncamda icra hakimiyyəti Abidin Fərzəliyevin qoludur. Deməli, bəs Şahmar İbadov nə kimi burada? Şahmar İbadov elə bu işin başında duranlardan biridir. Məhkəməyə gəldi dedi ki, hədə, mənə adət yoxdur dedi. Abdin Fərzəliyev ilk dəfələr biz icra hakimiyyətində olanda özlərini bilməmişim apardılar bu işdə. Sonra da məlum oldu ki, hamısının bu işdə əlləri var. Bu işin elə bir növrəsi elə icra hakimiyyətindən qoyulubdur. Bir ev üçün vermişdiniz, biz bir ev üçün vermişdik bunu, bəli. Bir ildən də yuxarıdır məhkəmə gedir, ağır cinayətlərdə məhkəmə prosesi gedir. Məhkəmədən tamamilə narazıyıq. Çünki orada əsas cinayətkarlar prokuror bu dəqiqə sifarişli iş aparır. 3 nəfərə aidiyyət olmayan insanları təqsirləndirib bizim pullarımızı dağına keçmək istəyirlər. Əsas olur ki, bağlamaq istəyirlər. Əsas cinayətkarlar qalıb qıraqda, 3 nəfəri ittiham edirlər. Onun üçün biz ondan narazıyıq. Aidiyyəti olmayan 3 nəfəri ittiham edirlər. Siz narazılığınızı məhkəməyə bildirmisiniz? Daha bildirmişik, indi davam edir məhkəməyə. Dəfələrlə bildirmişik, hakim hələ söz qərarını vermişik. 1000-dən yuxarı, 1500-dən yuxarı biz bütün organlara, yəni başda prezident olmaq üzrə müraciət eləmişik. Bir ikisini adı çəkin. Prezident aparatından bütün 125 deputata hamısına, Azərbaycanda insan qalmayıb, vəzifəli şəxs qalmayıb. Bütün nazirliklərə, aidiyyətli nazirliklərə, nə bilim, hələ deyib orasını deməyin, dövlət rəhbərlərinə də, başqa dövlətlərin rəhbərlərinə müraciət eləmişik. Kimlərə, hansı ölkənin rəhbərlərinə? Çox. Ölkə Almaniyaya müraciət eləmişik. Çox ölkə, Rusiya, Fransa, hətta Almaniya. Onlar da sizə nə cavab gəldi? Gəlib Almaniyada bir dəfə cavab gəlmişdi ki, dövlət orqanları özləri müraciət edirsiniz. Siz kimsiz müraciət edirsiniz? Yəni, Ədliyyə Nazirliyi mi, ya Baş Prokurorluğu mu? Sizin dövlətin orqanları yoxdur, bizə müraciət edəsin. Məzahiri oradan ekstradisiya eləyək. O barədə məbləğ, bu təqsirləndirilən şəxslərin qohumlarıdır.
Onlar da bilmirlər ki, niyə görə onlara 10 il iş verirlər. Onların heç bir günahı yoxdur. Danışdırın, özləri danışırlar onlarda. Bəs dövlət məzahirlə bağlı bugün mən təqsirlərindən şəxs Qiyamətdin tərəfindən gəlmişəm. Çox xahiş eləyirəm ki, haqqın, haqsızlığın araşdırılmasına köməklik olunsun. Bugün biz bura yığışmışıq ki, bu haqsızlığa son qoysun. Yəni, kimlər tərəfindən yiyilən məbləği, alınan pulları kimlər tərəfindən ki, mənimsənilib, mənim yaxınımın, əzizimin üstünə bu boydana 10 il işi cəzanı çəkməklərinə mən razılaşa bilmərəm. Adi bir işçi ola ola. Adi bir işçi də o. Neçə illər kimi? Dövlət, yəni Sovet dünyasında o Şıxəliyev, Qiyamətdin. Yəni onun o anası deyiləm, mən onun yaxınıyam. Ona görə gəlmişəm ki, bugünkü gündə haqsızlıq mənə çox təsir eləyir. Yəni hesab edirsiniz ki, işi Qiyamətdin üstünə yıxıblar. Bəli. Təzyiq eləyirlər üstünə. Təzyiq eləyiblər, işi onun üstünə qoyulub. Bu günlərim onun cəzası çəkməsi bu yaşda, 65 yaşında heç cürə düzgün deyil ki, ona 10 ildə iş verilsin ki, o gedib 10 il türmə yatsın. Qiyamətdin hansı vəzifəni daşıyırdı? Orada hüquq şöbəsi var, orada mafinlər var, orada icranın başçıları var. Orada özünüz bilirsiniz ki, yuxarı təbəqəlilər, yəni məcburiyyət qarşısında o qol çəkibsə. Qiyamətdin üstünə təzyiqlər göstərirlər. Şahmar İbrahim başa düşdüm. O adam orada nə vəzifəsində işləyib? Konkret. Konkret o ancaq xanım hesab eləyirsiniz ki, bütün bu cinayətləri, yəni bu yeyintini, korrupsiya faktını bir nəfərin üzərinə cəmləşdirirlər. Bəli. Bəli, bu günlər haqsızlıq ancaq bir nəfər, bir nəfər deyirlər, onlar üçün göndərilib. Orada necə onların üstünə qoyulubdur. Kimlər tərəfindən mənimsənilən pulları korrupsiya göndərilsin, qaytarılsın sənədlər korrupsiya. Prokuror çox nahaq yerir, Şıxəliyevin üstünə salır hər şeyi. Biz hamımız qalxırıq. Bir nəfər də deyə bilməz ki, yömətinə bir qəpik pul verib. Xahiş edirik bu məsələni. O da məzəhərlə edəm, o da kəmələ. Bir adam daha biz sağmır, biz onlara pul verməyik. Nahı var, gəlsin, cəzasını çəksin. Amma bu qədər pul yemiyib o. Bəs bir şey soruşur. Kimlər yiyib, kimlər içib bu pulu ancaq yuxarıda oturan şəxslər tərəfindən yiyib. Dərzəl üstündə bir ehtiyac var. Kaset qaldırılsın, siyahı qaldırılsın. Məzəhir göndərib kəmələ. Adicə bir gör, Əli. Bununla bərabər, yəni o Qiyamətdinlə tutulan, bərabər tutulan şəxs orada nə işləyirdi? Şəxs azca bir kördür. Mən onu niyə tutublar? Allah bilir. Bizə Nərimanov rayon icra hakimiyyətdən 2 dən sərəncam verilib. Abdin Fərzəliyevin qolunda. Anam xəstədir, 82 yaşında. Onkoloji xəstə. Yataq xəstəsi. Dedik bir yerdə olaq, bir mərtəbədə mənzil alaq. On gün müraciət elədik biz maklerlərə. Bizə də bu təklif elədilər ki, icra hakimiyyəti 3 mərtəbəni Körula cəmiyyətə verir, 9 mərtəbəni satır. 2 otaq, 108 kvadrat təmirli mənzil 76 minə. Apardılar, görsətdilər, biz bəyəndik. 76 min verdik məzahirə. İkinci evimi satmaq istəyirdim. Məzahir dedi ki, ver mənim qovuma, sənə 2 dən sərəncam verirəm. Onu da almış o icra hakimiyyətdə. 2 dən sərəncam. Sonra məlum olur ki, dedə prezidentin yaşına öz cənab prezident özü gəlib açılış edəcək. 24 dekabr 15-ci ildə Mehriban xanımla cənab prezident gəldi, açılış elədi. Mən hələm soruşdum, bəs bizə niyə açar vermir? Dedə bu körlə cəmiyyətə verir. Sizə Novruz bayrama hədiyə edəcək. Biz də inandıq. Sonra çıxır ki, 18 mart 2016-cı ildə bunlar qaçırlar. 9 nəfər Gürcüstandan qaçırlar Almaniya. Oradan da sığınacaq istəyirlər. 220 nəfər qalıb çöldə. Mənim anam 4-cü ildə kvartiran kirayda qalır. Mən qalmışam, mənim evim əldən gedib. Qanunsuz, pulsuz, 9 saylı notariusun rəisi Əlbir olub, Məzahirlə, Seyh Cəmalla. Pulsuz bizə alqı-satqı yoldaşımla eləyib. Ev də çıxıb əlimizdən. İndi gündə icra nümayəndəsi gəlir ki, evdən çıxmalısınız. Müraciət eləmişik də, cana prezidentə. Də orqan qalmayıb. Baş prokurora, hər yerə. Cinayət işi də arayış. Açılıb. Həm Nəzarə, həm Seyh Cəmala, Niftəliyeva. Axtarışa verib Interpola. Sonra iş gedir korrupsiyaya, korrupsiya bunların axtarışına, cinayət işinə xitam qoyur. Maklerə zərər çəkmiş edir. Zıqların rəislərinin
zərər çəkmişik. Milyonlarla pul qazanıblar. 110 nəfərə 13 milyon yazıblar. 220 nəfər eləyir 26 milyon. Bunu məzahir yiyib, o birisi yiyib. Bunun başında kim durur, onlar yiyiblər də. Pullarımızı versin. Pulumuzu istəyirəm. Pullarımızı düşsünlər. Mənə deyən ziyanı ödəməsini istəyirəm. Kirayə də qalırıq. Bəli, pullarımızı versinlər. Mənə deyən ziyanı ödənilməsin, pulumu qaytarmaq istəyirəm. İcra hakimiyyətindən. İcra hakimiyyətindən düşsün. Bakı şəhər icra hakimiyyətindən. Rasim Quliyevdən, Nizami rayon, Nərmanov rayon icra hakimiyyətindən mən pulumu istəyirəm. Hamımız özürünə, hamımız özürünə. İcra hakimiyyətindən pulumu istəyirəm. Natiq Məmmədovdan mən pulumu istəyirəm. Yəni siz elə hesab edirsiniz ki, o üç nəfəri cinayətdə həbs verməklə bunlar, digər adamlar ortada yoxa çıxır və sizin pullar mənimsənir. Düzdür. Film paltarını qarışqalara geyindirirlər. Rəsmi nə qədər məbləğdir, qeyri-rəsmi nə qədər məbləğ ortada yoxdur? Yəni, rəsmi 6 milyonu, qeyri-rəsmi 12 milyon 500 min. 6, 6, 6, 3-nə 6 milyon qoyulur. 6 milyon üstlərinə qoyublar, 3, amma 12 milyon 500 mindir. Yəni 12 milyon 500 min qeyri-rəsmi. Biz pulumuzu tələb edirik. İcra hakimiyyəti düşsün pullarımızı versin. Bir də siz icra hakimiyyətinin indi prezident aparatına da girdi. Sizə nə dedilər orada? Yəni bizə dedilər ki, işə baxılacaq. Baxılacaq. 5 ildir gedib gəlirik. Respublika prokuraturasına getmişik. Xahiş edirik prezidentə bizim işimizə baxsınlar. 5 ildir gedib gəlirik. 5 ildir bu işə gedib biz gəlirik. Heç bir şey çıxmır içindən. Xahiş edirik prezidentə bizim bu işimizə. İndi 3 nəfər qanunu tərəfindən, hüquqi tərəfindən baxsın. Yazığıq, hamı çöldə qalmışıq. Kirayələrdə canımız çıxır. Verə bilmirik. Mənim evimi satdırıblar onlar. Mən ikinci qrup müharibə əlliyəm. Mən bugün küçələrdə qalmışam. Mənim evim yoxdur. Prezidentdən xahiş edirəm buna, bu işə Nərman rayon korrupsiyası idarəsinə baş prokurorluq baxmaq üstünə kiməsə baş prokuror təmiz demək olar ki, qırışalıq eləyib. Buna son qoyulsun. Bizim prezident yaxşı prezidentdir. Prezident yaxşı prezidentdir. Bizim məmurlar pisdir. Məmurlardan xəbəri yoxdur. Onun bu işdən xəbəri yoxdur. Hansı ki deyən pulu yeyən məmurlar var. Onlar cəzasını çəksin. Prezident çox yaxşı prezidentdir. Bəli. Allah razı olsun.